sualım odur ki, TikTokerlər necə pul qazanır? Səviyyəli, maarifləndirici insanların kütləsi çox az olur. TikTok platforması ümumiyyətdir, böyük bir hissəsidir. Və təəssüf doğuran məqam budur ki, bugün bəziləri pul qazanmaq istəyir, populyarlaşmaq istəyir. Hansısa səviyyəsinin, işsizin, gücsüzün bu həyatda, yəni 8 milyar tamam olsun deyə Allah bu adamı yaradıb və bu adamdan çıxır, yedəm, budur deyə bağış yığır. Niyə görsənmirsən? Niyə görsəm? O, Ceke. Ceke, bir də oradan skazalı də yetəm. Sana ona bax Ceke. Ya Allah, Ceko. Sana ona bax 011 göyn ol. Ay işlerine başımız çıkmıyor. Və dərd budur ki, cəmiyyətdəki normal bildiyimiz insanlar da küçədə bu sözləri təkrarlayır. Yəni bu göz zarafatdır. O cəmiyyətin ki, zarafat anlayışı zəifdirsə, deməli o cəmiyyətin hər bir şeyi zəifdir. Düşüncəsi də, ideologiyası da, fikirləri də, istiqaməti də. Bəli, səviyyəsiz söhbətlər, səviyyəsiz zarafatlar, bir-birinə oxşatmalar və kütlə də bunlara pul göndərir, hədiyyə göndərir. Yəni hərən öz işidir. Amma biz bugün səviyyəli cəmiyyətlər siyasında heç 50-likdə yoxuq biz. Bunu tam əminliklə deyirəm. Az sayılı səviyyəli insanlarımız var təbii ki. Onlar da qarışmır heç, utanırlar. Azərbaycan səviyyəli insanları, səviyyəli cəmiyyəsi yəni qarışmır heç nəyə. Görsənmir, yəni utanır görsənməyə, utanır efirlərə çıxmağa, utanır cəmiyyət qabağına çıxmağa, utanır platformalara çıxmağa. Təbii ki, istisnalar var, o sağ olsunlar, onlar da uğurlar arzu edirəm mən. Yəni sənin cəmiyyətin bunu istəyir. Yəni heç kim məcbur tutub qulağından velizara baxdırmırlar, o cibabon mesela baxdırmırlar. Yəni cəmiyyət özü baxmaq istəyir ki, mən bunları görmək istəyirəm. Bilmirəm mən, bax bu işığa kör baxımçı elədir. Asıl sevgilisi var axı. Risk kişiliklər var. Çünki hər an hər kişilik dəyişilə bilər. Yəni bizim cəmiyyətə bugün normal bir şey lazım deyil, istəmirik. Yəni bugün mənə dostlar deyir ki, verilişlər bağlanıb deyir, artıq verilişlərin də reytingi sözün əsl mənasında aşağı düşüb ki, qalxmayıb. Yaxşı, yazırlar ki, bu nə verilişdir, bu nə komediyadır, yəni hamı onlara baxır. Yaxşı, bu kimdir də, bu hansı səviyyələr bəs? Və səviyyəsizlərə baxan kimdir? Yəni suallar eyni sual deyib, birini ora verirsən, birini bura verirsən sən. Bundan başqa, biz əgər səviyyəli cəmiyyət istəyiriksə, ilk növbədə məktəbdən bu səviyyə başlamalıdır. Tərbiyədən başlamalı, dünya görüşündən başlamalı. Dünya inkişaf edir, hər şey əlçatan olur, amma Azərbaycan cəmiyyəti dibə getdikcə gedir, dayanmaq da bilmir. İşıq surətindən dibə gedirik biz. Bəs bu nədir? Yəni bunun sualın cavabı budur ki, yəni zombiləşmə məsələ. Zombiləşmə yox, əksinə hamı deyir ki, irəli getmək lazımdır, normal insanlar deyir oxumaq lazımdır, bir sənətə, sübuta getmək lazımdır, amma təəssüflər olsun ki, heç nə. Betəridir vəziyyət. Və bu vəziyyət də düzəlməyəcək, bunu əminliklə bildirirəm. Çünki mənim bir tanışım var, İngiltərədə yaşayır, John adında olan bir iş adamıdır. Onun gözəl bir sözü var. O deyir ki, niyə müsəlmanlar Forbes-in əsas siyahısında yoxdur, yəni baş siyahıda yoxdur. Bilirsiniz niyə? Onu görə yoxdur ki, siz 50 qəpiyin dalda düşürsünüz, biz 50 milyardların dalda düşürük.